Ucuz ətin şorbası olmaz deyiblər. Lakin indi ucuz ət tapmaq da o qədər asan deyil. Bazarda ətin qiymətində artım müşahidə edilir. Əvvəl heç olmasa alırdıq 11 manata və bu söhbət mal ətindən gedirirdi bu günümüzdə. İndi neçə alırsınız həmin əti? 14 manat, 13 manat. Ancaq 14-13 manat. Hələ deyirlər elə yer var 15 manata da verir. Bir həftə bundan qabaq ət almışam 13 manata. Əvvəl neçə alırdınız? Əvvəl alırdım 11 manata. Qiymət artımını qəssablar da təsdiqləyir. Bir ay əvvəl ət satışımız 11 manat 50 qəpik idi. Artıq bir aydır ki, qiymətlər qalxdığına görə indi hal-hazırda 13 manat 50 qəpiyə satışımızdır. Əvvəllər dananı alırdıq 2000 manata, indi alırıq artıq 2300 manata, 2500 manata. Ona görə də qiymətlərdə artımlar var. Toyuq ətində də vəziyyət fərqli deyil. Daha münasib hesab edilən toyuq ətinin qiyməti görünür, yaxın zamanlarda mal və qoyun ətinin qiyməti ilə eyni olacaq. Əvvəl sümük satı alırdıq 13 manata, 14 manata. İndi sümülə ət olub 13-14 manata, 15 manata. Ət ala bilmirik, valla çox bahadır. 15-16 manata ət olar, nətər alaq? Ekspert Eyüb Hüseynov ətin qiymətində müşahidə olunan artımı təbii hal kimi qiymətləndirir və bunu bir yox, bir neçə amillə əlaqələndirir. Heyvanlar artıq çöl şəraitindən tövlə şəraitinə keçiblər və necə deyirlər, əldə olunan yemlə qidalandırırlar. Yemin də qiyməti qalxıbdır, xeyli qalxıbdır. Başqa bir səbəb xaricdən, yəni Ukraynadan Azərbaycana çoxlu miqdarda heyvan gətirilirdi. O kanalın kəsilməsi məsələ olubdur. Lakin əsas səbəbi isə bazar aksiyonundan doğan səbəbdir. Şadlıq evlərində və yas məclislərində geniş şəkildə ət xörəklərinin istifadə olunması və tələbin təlifi üstlənməsi məsələsidir. Görünür, çıxış yolu olmayan sakinlər sadəcə yeni qiymətlərə alışmalı olacaqlar.